Həm ki, İskəndər, əslində bu sujet kifayət eləmir. Biz əslində canlı bağlantı indi hal-hazırda olacaq və əslində bu sujetdən də gördüyümüz kimi o torpaqları və indi hal-hazırda 4 il keçəndən sonra o torpaqların necə münbit hala gəlməsini və yaşayışın necə orada artmasını izləmək istəyirik və təbii ki, Elnur Tofiqə bağlanacaq, canlı bağlantımız olacaq. Elnur, buyur, təəssüratlarını eşitmək istəyirik. Necə xatırlayırsan həmin vaxtları? Bəli, salam İskəndər, salam Könül, vaxtınız xeyir olsun. Bəli, sizin də bildirdiyiniz kimi 44 gün sürən vətən müharibəmizdə şəhidlərimiz olmaqla yanaşı, bu 44 günlük zəfər yolu bizə həm də əlamətdar günlər, təqvimlər bəxş etdi. Bu günlərdən biri də bu gündür, yəni Talış kəndinin və Suqovşan qəsəbəsinin işğaldan azad olunması, düşməndən təmizlənməsi günüdür. Və həmin günü çox, belə deyək, gün kimi xatırlayıram, çünki həmin hadisələrin içərisində olmuşam və bildirmək istəyirəm ki, Azərbaycan ordusunun Ağdərə istiqamətində çox böyük bir uğurlu əməliyyatı oldu Talış və Suqovşanın işğaldan azad olunması. Düzdür, hər iki yaşayış məntəqəsinin azad olunmasında itkilərimiz olsa da, torpaqlarımız artıq özümüzə qayıdırdı və o, belə deyək, 3-10 illikdən artıq bir müddət həsrət qaldığımız yurt yerlərimizə ayaq basırdıq. Və bir Qarabağlı olaraq öz eli, obası, yurdu, evi işğal altında olan bir şəxs kimi ilk dəfə idi ki, işğaldan azad olunmuş ərazilərə ayaq basırdıq və həmin günü xatırlayıram, hətta düzdür, soyuqqanlığımızı qorusaq da məqamlar oldu, gözlərimiz doldu, kövrəldik. Çünki artıq zəfəri yaşayırıq. Müzəffər Ali Baş Komandanımızın yaratdığı rəşadətli Azərbaycan ordusu bizə zəfəri də yaşadırdı. Talış, Suqovşan kəndləri ümumiyyətlə strateji baxımdan çox əhəmiyyət kəsb edirdi. Çünki bu yaşayış məntəqələrinin işğaldan azad olunması ilə Naftalan şəhəri, Goranboy rayonunun bir neçə kəndi, Tərtərin bir hissəsi artıq təhlükədən çıxmışdı və bu istiqamətdə bu uğurlu əməliyyat, hərbi əməliyyat çox, belə deyək, yüksək peşəkarlıqla icra olundu və bu yaxınlarda biz Talışa səfər edərkən həmin əraziləri görmək istədim, çünki həmin ərazilər artıq tamamilə dəyişib, belə deyək, işğal altında olan ərazilərimizi düşmən tamamilə dağıdıb, daş üstə daş qoymayıb. Bax, hazırda ilə Ağdamdayıq, görürsünüz bu şəhərin mənzərəsini. Bizim missiyamız hələ də başa çatmayıb, yenə, belə deyək, işğaldan azad olunmuş ərazilərimizdə artıq işləyirik və Talışda həmin gün səfər etdiyim Talışı görmədim. Artıq müasir, belə deyək, dünyanın inkişaf etmiş belə ölkələrinin müasir kəndləri kimi olan, müasir standartlara cavab verən şəraitlə təmin edilmiş artıq bir yaşayış məntəqəsini görmüş olduq. Bəli, bizim missiyamız hələ ki başa çatmayıb, belə deyək, Vətən müharibəsində informasiya cəhbəsində döyüşdük. Bugün isə artıq Şərqi Zəngəzurumuzun, Azad Qarabağımızın inkişafının, intibahının şahidiyik. Hazırda indi operatorımız Elmin sizə təqdim edir. Ağdamda aparılan tikinti quruculuq işlərini görürsüz. Bu torpaqlara yenidən həyatın qaytarılması üçün, buranın əzəli sakinlərinin bura qayıtması üçün və bu torpaqların yenidən həyata doğulması üçün həyata keçirilən böyük layihələrin işıqlandırılmasını həyata keçiririk. Bunun fonunda həmçinin bu əraziləri bilirsiniz, düşmən dağıtmaqla yanaşı, məhv etməklə yanaşı, minalarla da çirkləndirib, həm də ərazidə 1-ci Qarabağ savaşı, belə deyək, aprel döyüşləri, vətən müharibəsi olduğundan ərazidə partlamamış döyüş sursatlarının olma ehtimalı da həddindən artıq çoxdur. Bu sahədə, belə deyək, çəkilişlərimiz var, antiterror tədbirlərinin iştirakçısı olduq. Demək olar ki, qısa bir müddət ərzində çox böyük tarixi hadisələrin şahidi olduq və bununla qürurluyuq, fəxr edirik. Özümüzü xoşbəxt hesab edirik ki, belə deyək, həmin torpaqların, bu torpaqların yenidən həyata qayıtmasının, yenidən işğaldan azad olunmasının və yenidən həyata doğulmasının da şahidiyik. Bəli, missiyamız ASTV komandası olaraq hələ də davam etməkdədir. Ağdam şəhərindən çatdıra biləcəklərim bunlardan ibarətdir. Sözü yenidən sizə veririk. Təşəkkür edirik, Elnur.